Bu ay ki üzümüzə gəlir, adı Rəcəbdir. İmam Kazım əleyhissalam buyurur, bu ayda bir əməl neçə qat götürülür. Elə bil 10 dənə yaxşı iş görmüsən. Günahlar silinir bu ayda. Əmirül-Möminin nə deyir? Ramazan ayı Allahın ayıdır. Şaban ayı Peyğəmbərin ayıdır. Rəcəb mənim ayımdır. Mən elmin şəhəriyəm, Əli qapısıdır. Ramazan ayının qapısı Rəcəb ayıdır, Şaban ayıdır. Bu qapını döy ki, Ramazanda qapı üzvü açılsın. Bir dənə sizə hədisi qüdsi deyim. Hədisi qüdsi bilirsiniz nədir? Yəni Allahdan. Allah nə deyir? Bu ayı ip qərar vermişəm özümlə bəndələr arasında. İpdir. Tutun, ucalın mənə tərəf. Mən sizə deyim, o ayın gecəsi bir dua var, onu duanı eləyərsiniz. Ona duadır, məsələn, tutaq ki, 4-cü gün cümə axşamıdırsa, 3-cü gün axşam neyin? Bu duanı eləyərsiniz. Bu duanı Peyğəmbər eləyərmiş. İndi siz ərəbcə bilməsiniz, Azərbaycanca deyin. 4-cü gün Rəcəbdirsə, axşam, 3-cü gün axşam bu duanı eləyərsiniz. Kənən nəbi izə dəxələ Rəcəb qal. Elə ki, Rəcəb ayı daxil olsaydı, deyərdi, Allahümmə barik lənə fi Rəcəb və Şəban. İlahi, bu 2 ayı mənə mübarək elə. Barik lənə. Bu Rəcəb ayı da mənə mübarək qərar ver, Şabanı da mənə mübarək elə. Davamına deyərdi, bəlliğnə Ramazan. Məni Ramazana çatdır. Yəni sən çatdırmasan, mən çatmaram ki o aya. Yəni mənə ömür ver ki, o ayı da neyiniyim, oruçdur. Bəlliğnə Ramazan. Allahım, Ramazan ayını nəsib elə. Dua budur. Və o gecəni əhya saxlaya bilsöz nə gözəl. Əhya saxlaya bilsöz nə gözəl. Elə bil ki, 3-cü gecədən 4-ə keçən gecə. 3-dən 4-ə keçən gecə. Əhya saxlamaq. Əmirül-Möminin deyərdi ki, ildə 4 gün var ki, o gün oruçdur. O günü əhya saxlamağı sevirəm. Hansı günlərdir? Buyurdu Leylətəl Fitr. Fitr. O gecəsi. Qurban gecəsi. Ondan sonra deyirdi Şəban ayının 15-i və Rəcəb ayının ilk gecəsi. Yəni 3-cü gün gecə bir insan əgər əhya saxlaya bilsə, əhya nədir? Oyaq qalasan da, oyaq qalıb ibadət eləyəsən. Da oyaq qalıb kinoya baxmaq yoxdur. Otur neyinə, biraz ibadət elə. İbadət elə, itaət elə, Allahla danış, razı niyaz elə. Sabah gəlir, mühüm bir ay gəlir, mühüm bir qonaq gəlir sənə nəzərə al. Rəcəb ayı gəlir sənə tərəf. Onu qarşıla. Və birinci günü inşallah nəsib olsa 4-cü gün, yəni qüsul almaq tövsiyə olunur. Bir, ortası və axırı qüsul almaq. Hədisdə var kim o günləri, 3 günü, birinci günü, ortası və axırı qüsul alsa, bu səbəbdir ki, Allah onun günahlarını bağışlayar. Həzrət İmam Kazım əleyhissalamdan oxudum bir hədis ki, deyib, bu ayda Allahdan ona qovuşmaq üçün, bu yolu qət eləmək üçün əzm və iradə istəyin. Bax, qəşəng dualardan biridir. İlahi, bizə əzm və iradə ver ki, sənə tərəf hərəkət edə bilək. 2. Sədəqə çıxarda bilsöz, bu ayda sədəqə çıxardın. Hər günü. Bax, bu zikri desə bir insan, Allahım, səndən bağışlanmaq istəyirəm, səhv eləmişəm, sənin şərikin yoxdur, tövbə eləyirəm. Sonra sədəqə ilə sonlandırsa, Allah 100 şəhidin savabını verər ona. İşte bu ayda ölsə, Allah deyər, mən bundan razıyam da, bundan hesab kitab bağlandı. Bu ayda nə qədər bacarırsınız, oruç tutun. Yəni, peşman olacaq, tutmasaq. Peyğəmbərimiz belə buyurdu. Buyurdu, mən samə səlasətə əyyam. 3 gün oruç tutsuz. Rəcəb ayının 3 gününü tutsuz. Kətəbəllah ləhu bi kulli yevmin siyamə sənə. Allah hər gün və bir ilin orucun yazar. Yəni, bir günə bir il. 2 günə 2 il. Da maşallah. 3 gün deyirəm mən sizə. 3 gün Rəcəb ayında oruç tutsana 3 ilin orucu yazılır. Davamında buyurdu, mən samə səbətə əyyam. Kim 7 günün orucunu tutsa, min Rəcəb,ğulliqət anhu səbətə əbvabin nar. 7 gün tutsa, cəhənnəmin 7 qapısı var deyirlər. 7-si də bağlanar. 7-si də getdi. Əgər 8 gün tutsan, hədis budur, cənnətin 8 qapısı açılır. 15 gün tutsa nə olar? Allah asla insanı neyinir, yaxşı mənada həvəsləndirir. 15 gün. Tuta bir söz nə gözəl. Hasəbəhullah hesabən yəsirə. Qiyamət günü asan hesab kitab eləyər. Buyurur ki, əgər 30 gün tutsan nə olar? Aha, mən sabərəcəm. Kulləhu. Tamamilə tutsun, kətəbəllahu ləh. Allah deyər, mən səndən razı qaldım.
Əhsənsən. Mən razı qaldığıma da əzab vermərəm. Kimə ki Allah razı qaldı, xoş halına. Xoş halına. Allah bəzi vaxtlar bizim bir əməlimizdən razı qalır. O bir dənə razı qaldığı əməl bizi ucaldır. Həzrət İmam Sadiq əleyhissalam bir nəfərlə görüşdü. Dedi, Rəcəb ayının axırı idi. Dedi, oruç tutmusan Rəcəbdə? Dedi, yox. Dedi, vay. Nələr itirdin? İndidən deyirəm, o hədisi o axırda görmüşdüm İmam Sadiq. Dedi, çox şeylər itirdim. Dedi, nə itirdim ki? Dedi, o qədər şey itirmisən ki, onu yalnız Allah bilir. Mən sənə nə deyim? İtirdim.